Bəli, Cənab Hüccətül-İslam vəl-Müslimin Həbib Muhammed Necad verilişimizin qonağıdır. Hacı çox hoş gəlibsiz. Şaban ayıdır bu gözəl ayı və bu ay ki bütün günləri əzəmətlidir, şərafətlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm onun şərafəti barəsində bir xütbə oxuyubdur və onun əziz tutmasını bizə tövsiyə edibdir. Sizə də təbrik şərz edirəm. İnşallah ki sizin söhbətlərinizdən bu mübarək ayda istifadə aparaq. Keçən verilişimizdə xatırınızda olsa yenə biz ruzi qazanmaq və ticarət əhkamı və adab ənənəsi barədə sizin söhbətlərinizi eşitdik. Qabaqca buyurmuşduz, biri imandır, Allaha inanmaqdır, Allaha təvəkkül etməkdir, Allahın qəza qədərinə razı olmaqdır və onlardan əlavə buyurduz ki, bir dənə müsəlman şəxs çalışqan olmalıdır. Səhər tezdən işinə başlamalıdır və bərəkəti süb tezdən işə getməkdə axtarmalıdır. Bura çatdı, xahiş edirəm, bugünkü söhbətinizi elə buradan başlayasınız. Sağ olasın. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim və bihi nəstəin innəhu xeyru nasirin və muin. Bəndə də salam ərz edirəm, əziz mümin və təqvalı bazı qardaşlara. İnşallah ki, Şaban ayının səbabından hamımız yararlanaq, istifadə edək və bəhrəmənd olaq. Dünən İmam Səccad əleyhissalamın anadan olan günüydü və mən bu günü təbrik ərz edirəm və gələcəkdə də çoxlu mübarək günlərimiz vardı Şaban ayında. İnşallah ki, həmişə müminlər şad olsunlar, nəşatla, xoşallıqla həmişə yaşasınlar və inşallah ki, heç vaxt kədər, cüdurət yaşayışlarında olmasın inşallah. Bəli, bir şərt elə yaşayışın bərəkətli olmaqlığından budur ki, insan ticarət edir, alver edir və ya hətta bir işə gedir, o iş görür, aylıq alır. Bəzi ədəbləri, bəzi adət ənənələri ki, İslam dini bizə tövsiyə edibdir, onlara əməl edək. O cümlədən biri də dua etməkdir. Dua etmək çoxlu təsiri vardır insanın yaşayışında və Quran oxumaqdan sonra ki, Allahın nazil olan, göydən nazil olan ayələridir və biz Allahın sözünü o Quranın ayələri ilə alırıq, istifadə edirik və öyrənirik. Ondan sonra dua etməkdir ki, Allahın bəndəsi də Allah ilə danışa və öz ürək sözünü Allaha deyə. Yəni, bu təkcə bir tərəfli əlaqə olmaya, bəlkə əlaqə iki tərəfli ola. Həm Quran oxuyun, Allahın sözünü eşidin və həm Allahla danışın, sözlərinizi Allaha deyin. Bu sözlərin içində lap gözəl sözlər olardı ki, Əhl-i Beyti, İsmət və Təharət və Peyğəmbər Əkrəmin oğladı bizlərə öyrədibdi və bu ticarət barəsində də bir dua İmam-ı Sadiq əleyhissalamdan nəql olunubdur ki, mən bugünləri istəyirəm bu duanı oxuyum, tərcümə edim və tövsiyə ediblər alimlər ki, hər kəs işə gedir, hər kəs ticarətə başlayır, çox yaxşıdır ki, hər gün sübh bu dua ilə başlayaq, çünki çoxlu mərifətləri var, çoxlu bizlərə dərsi var ki, istifadə edək. İmam-ı Sadiq əleyhissalam bu rivayətdə buyurur, Allahümmə, inni əsəlukə min xeyriha və xeyri əhliha. Pərverdicara, mən bu işi başlayıram, həm bu işdən xeyr istəyirəm, mənə xeyr yetir, həm o adamlarla ki, istəyirəm alıver eləyəm, o adamlarla ki, istəyirəm əlaqə saxlayam, onlardan xeyr mənə yetircinə. Və əuzu bəkə min şərriha və şərri əhliha. Bu işdən mümkündür, mənə şərri gələr. İşə məşğul olam, namazım gecə qalar. İşə məşğul olam, o borcu ki, ailəmə gələ əda edəm. Haqqı ki, onun mənim boynumda var, əda etməyəm. Mümkündür, şərri adama yetişsin. Onun şərrindən də məni saxlacına. Acaba şərr mümkündür, mali xəsarət mümkün də olar. Mümkün mali xəsarət də olar. Və şərri əhliha. Və ha belə mən, məni pərverdicara, o adamlarla ki, əlaqədəyəm, alıver edirəm, onların şərrindən də qorub. Allahümme inni əuzu bəkə min ən əzlimə o uzləm. Pərverdicara,
Mən sənə pənah aparıram, bu ki bir nəfərə zülm edəm alverdə və ya inki bir nəfər mənə zülm edə. Bu çox gözəl mənası var. Və o əbğiyə, o yubğa ələy, ya inki bir nəfərin malında tamahım ola, ya bir nəfər mənim malıma tamahlana və uğurluya malımı götürə, bundan da sənə pənah aparıram. O ətədə, o yu'tədə ələy, ya inki mən bir nəfərin haqqını yiyəm, ya bir nəfər mənim haqqımı yiyəm. Mən bunların hamısından sənə pənah gətirirəm. Allahümme inni əuzu bikə min şərri iblis və cünudi. Pərverdicar, əslən şeytandan və şeytanın bütün sərbazlarından hamısından sənə pənah aparır. Bilirsiniz ki, bəzi vaxtlar adamlar şeytanın sərbazı olurlar və şeytanın kömək olurlar biləsinə. Və şərr fəsəqətil ərəb vəl əcəm, ərəb qeyri ərəb, yəni bütün insanların şərrindən əlbəttə insanın şərri olmaz. Fəsəqətil ərəb vəl əcəm, pis insanların şərri olar, yoxsa adi insanın şərri olmaz. Sənə pənah gətirəm və həsbiyəllah, la ilahə illahu əleyhə təvəkkəltu və huvə rəbbul ərşəl əzim. Pərverdicar, sən mənə kafisən, mənə kifayət edəsən, səndən sonra heç kəs yoxdur ki, eləyə bilə, mənə Allahlıq eləyə. Mən sənə fəqət təvəkkülüm vardır və sənsən bütün bu aləmin Allahı. Bu dua həm yaxşıdır müminlər oxuyalar duanın özün və həm bunun o mənasına və mühtəvasına əməl eləyələr. Nə bir nəfərə zülm edələr, nə də bir nəfərin zülmünü qəbul edələr. Çox təşəkkür edirəm Hacı, gözəl duaydı həqiqətən. İnşallah ki, əziz tamaşaçılarımız da məncə internet vasitəsilə eləyə bilərlər bu duanı. Bəli. Dua buyurduğunuz unvanı nə mənədir? Ticarət. Bəli, İmam Sadiq əleyhissalamın ticarət barəsində duası, kitabı Vəsail-i Şiədə də bu hədis gəlibdir. Bəli, Vəsail-i Şiə məruf bir kitabdır. Orada çoxlu rəvayətlər var. O cümlədən bu duanın mətni orada zikr olunub. İnşallah ki, onu istəyənlər və arzusunda olanlar tapsınlar və əzbərləsinlər və gündə süb çağı eşiyə çıxanda ticarətə yaxud ruzi kəsb eləməyə ya idarəyə, iş mühitinə gedəndə onu oxusunlar və Allahdan kömək diləsinlər ki, inşallah Allah hamımızın yardımı və köməyi olsun. Hacı, əgər məsləhət görsəz, sualları işidən. Bəli, xahiş edirəm, əziz həmkarlarım, birinci sualı ekranda göstərin. Qızım yetkinlik yaşına çatıb və indi su çiçəyi çıxarıb. Deyirlər, su çiçəyi xəstəsi suya toxunmamalıdır. Onun dəstəmaz alması nə hökm daşıyır? Bəli, sual budur ki, yetkinlik yaşına çatan bir qız xəstədir və suyun ona zərəri var. Yəqin ki, bu yetkinlik ibarətindən məqsədi odur ki, bu həddi buluğa çatıb və artıq namaz qılmaq ona vacibdir ki, 9 yaşdır. Hacı, bu dəqiq neçə yaşdır? Əgər miladi və ya şəmsi illə tutsaq, olur 8 il 9 ay. Bəli. Bir şəxsin əgər yaşı tamam olsa, qızın bəli, buluğ yaşına yetişir. Qəməri illə 9 yaşı kamil olsun. Bəli. Qəməri ilinə. Ki, balıq olur. Bəli, buyurunlar. Bu şəxs əgər namaz vacibdirsə, dəstəmaz da almaq ona görə vacibdir. Əgər dəstəmazın suyu buna ziyanı var, mütləq ziyanı olsa, həkim desə ki, bu əslən əlini suya vurmamalıdır, üzünü suya vurmamalıdır. Bu təyəmmüm biləsinə vacibdir, təyəmmümlə eləyə bilər, namazın qılsın. Yəni, təyəmmümün də bu cürdə adam əlini vuracaq yerə, sonradan üzünə... Bir müxtəsər şəkildə acaq, izah eləsək xoşdur. Bəli, təyəmmüm belədir ki, əvvəldə iki əlinin kəfini... Yerə, yəni haram vuracaq? O yer ki, oraya təyəmmüm eləmək olar, məsələn, torpaqdır, daşdır, paç bir torpaq, paç bir daş və ya hər bir
qum ya hər bir şey için yerin ve torpağın cinsindendir. Taşı buyurursunuz, onun üstünde eğer toz torpağı olmasa da eybi yoktur. Heç eybi yoktur. Bəli. Toz torpağı olsa da işgali yoktur. Bəli. Olmasa da heç eybi yetirmez. İki elini vuracaktı elə həmin yerə. Ondan sonra alnını, bütün iki elinin kəfi ilə alnını ləms edəcəkdi. Alnının hər bir yerini, bu ki o yerler içi onun qaşdan yuxarıdır və tükün də çıxan yerindən aşağıdır. Hamısına bu əlinin bütün kəfi ilə çəkməlidir əlini. Burnun ucuna qədər? Burnun ucuna, yox. Bu, mühüm budur ki, burnun bu iki qaşın arasına hətmən əli dəysin. Bu şərtidir. Ondan sonra da ki, sağ əlini sol əli ilə məsələməlidir. Sağ əlinin üzerini sol əlinin kəfi ilə məhs etməlidir. Çalışsın bu əlini yerə qoysun ki, tərpəşməsin. O əli ki istir, onu məhs eləsin. Tərpəşməsin. Ondan sonra sağ əli ilə sol əlinin üzerine çəkməlidir və təyəmmümü kamildir. Ondan eləyə bilər, namaz qılsın. Niyyəti necə olmalıdır acaba? Niyyət deyilə, dəstəmaz niyyəti ilə dəstəmaz əvəzindən. Əgər qusl vacib olsa, qusl niyyəti ilə elə həmin bu təyəmmümü əncam verməlidir. Deməlidir, dəstəmaz əvəzinə təyəmmüm edirəm. Bəli, bəli. Ya qusl əvəzinə? Ya qusl əvəzinə, yerinə təyəmmüm edirəm. Bəli. Çox təşəkkür edirəm izahatınıza görə. Həmçinin təyəmmüm barədə təfsilatlı izahat verdiniz. Xahiş edirəm əziz həmkarlarım, növbəti sualı ekranda göstərəsiniz. Biz Allah'ın hidayəti ilə dindar ailəyik. Amma bəzi vaxtlar bəzi şeylərə riayət etmək olmur. Bizim qohumlarımızdan bəziləri namaz, oruc əhli deyillər və malları da şübhəlidir. Bizə isə siz geridə qalmışsınız deyirlər. Onlarla əlaqə saxlamağın hökmü nədir? Bunun üçün bizə günah yazılırmı? Əlaqə saxlamasaq da olmur. Ümumiyyətlə, bizim bu barədə vəzifəmiz nədir? Acaba sual çox aydındır və təəssüflə də ki, bəzi vaxt mümin ailələr bu məsələlə üzləşirlər, qohumları içində yaxud dostları içində baxırsan, psixoloji təzyiqə məruz qalırlar və bu cürə şeyi izah edibdir, əlaqəni kəssələr də qohumluq üçün zərəri var və xoş olmur. Bir də bunu nəzərə almaq lazımdır ki, bu təsir, psixoloji pis təsir, mənfi, təsir mümkündür, ailənin balaca üzvlərinə hətta təsir eləyə, onların mənəvi kəmala çatmasında ya təlim tərbiyəsində də mənfi təsir olan necə etməlidir bir ailə, dindar ailə? Necə ki, siz izahda buyurdunuz, bu məsələ çoxlu cəhətlərdən və yönlərdən gərək adam baxa və izah edə. Bir şəri baxımından sələy-i rəhim vacibdir və Allah əmr edibdir ki, biz sələy-i rəhim edək. Hətta onlar ki, bizlə qət-i rəhim edirlər, bizlə əlaqələrin qırırlar, biz vacibdir ki, onlarla əlaqəmizi qırmayaq və onlarla sələy-i rəhim edək. Quranda çoxlu ayələrimiz var ki, istəyir bir nəfəri pisliklə yad eləsin, desin ki, bu pis insandır, buyurur ki, bu o şəxsidir ki, o şəxslərin barəsində ki, Allah əmr eləyibdir, sələy-i rəhim edin, bu onlardan qət-i rabit eləyib, əlaqəni qət eləyib. Yəni, bu pis insanların, demək olar, sifətidir, pis insanların rəftarıdır ki, qət-i rəhim etsin. Hətta onlar kimlərdir o qohumlar? Məsələn, Peyğəmbər Əkrəmdən soruşdular ki, ya Rəsulallah, xalamın nəvəsi də rəhim sayılır, buyurdu bəli. Yəni, adamın bütün onlar ki, qan vasitəsilə bizlə əlaqələdirlər, hamısı rəhim sayılırlar. Amma bunların demiyorlar ki, yaxından uzaq hesablanır da, məsələn, biri qardaşdır, bacıdır, onların bizə çoxlu haqq boynumuzda var və biz mümkündür ildə, ayda, həftədə onlara baş çəkək.
Amma mümkün de uzak bir qohumumuz heç olmasa bayramdan bayrama ya inci onların xeyri şərrində hətmən iştirak edək və müşahirək edək, onlara əlaqə saxlayaq. Pəs seleyi rəhim vacibdir. Hətta onlar bizi incitsələr də əsl budur ki, biz seleyi rəhim eləyək, onlardan əlaqəni qırmayaq. Amma buyurduğunuz bəzi vəxtlər mümkündür, mənfi təsirlər ola. Bəli, əgər onun ailəsində bir uşaqlar var, bir üzvlər var ki, sənin uşağına mümkündür pis təsir qoysun, heç uşaqlarını onun görüşünə aparma. Vacib deyil uşaqların getməyi. Bəlkə mənim özüm vacibdir ki, gedən başlayacağım. Onda uşaqların siləyi rəhmi nədir? Uşaqlar böyüyəndən sonra özləri müəyyənləşdirərlər ki, kimlə getsinlər. Böyüyəndən sonra o şəxsiyyətləri düzələndən sonra heç eybi yoxdur, getsin siləyi rəhəm deyilsin. Amma ya da ki, acaba bu siləyi rəhəmi az zamanda eləyə bilər yerinə və ya ki, ancaq bir baş, bəli, bir ailəyə mümkündür mən Şamnahara gedəm. Bir ailəyə mümkündür fəqət mən baş seçəm, bir çay içəm duram. Birinə də mümkündür fəqət telefon əlaqəsi icad eləyəm. Heç belə deyil ki, Allah buyura hətmən gerək gedəsən onun evində bir gün, iki gündə qalasan, məsələn. O şəraitə baxır. Bəli, o şəraitə baxır. Qohumun nə qədər yaxın olmasın. Qırmayasan bu əlaqəni. Bəzinə mümkündür mümin ailə ilə, mümin ailələrlə çoxlu əlaqə saxlayın, getgəlizi çoxaldın, o birilərinin getgəlizi azaldın, müddətini, zamanını, amma ondan belə qət eləməyin, qırmayın bu əlaqəni. Bunu demək olar bu həddə kimi. Hacı, bu dindarlar bəzən xüsusən onları ki, özlərindən müdafiə etməyə də çox qadir deyirlər, yəni məlumatları o qədər deyil ki, müdafiə edə bilirlər. Onlar baxsan, bu sözdə də var idi ki, ola bilər lağa məruz qalırlar, yəni bunları məsxərə də edirlər. Belə bir vəziyyətdə onların bu üst tərəfdən, yəni məscidlə, dini iclaslarla öz əlaqələrini çox möhkəmləsələr, onu cüblan edər. O cürdür. Yəni bu üst tərəfdən buyurursunuz. Bəli, o əvvəla o ailələrdə ki, qohumlar ki, mümindirlər, onlarla əlaqəni çoxaldasınız. Və hətta eləyə bilsəniz, bacarsanız, özünüzə bir dini bərnamə qoyun. Onların, məsələn, birlikdə həftədə bir gün Quran cələsəsi qoyun. O mümin ailələr birlikdə. O birilərinə adam bir baş çəkir. Ona görə o eləyə bilər, yaxşı təsir qoysun. Hətta uşaq da öyrənir ki, bəli, hansı şəxslərlə biz yaxşı və issi əlaqə saxlayacaq, hansılarla biraz soyuq və bir az azaldacaq. Amma heç vaxt biz bir müsəlman kimi rəhim etməməliyik. Bu mühümdür. Çox təşəkkür edirəm izahatınıza görə. Xahiş edirəm, növbəti sualı ekranda göstərəsiniz və həzanın cavabını eşidək. Kərimdə namazın vacib olması barədə ayələr vardır. Namaz qılmaq üçünsə dəstəmaz almaq lazımdır. Dəstəmaz barədə də belə ayələr vardırmı? Bəli, xahiş edirəm, sağ olun. Bəli, Quranda da necə ki, namazın vacibliyinə ayə varımızdır. Dəstəmaz barədə də onun vacibliyinə və hətta onun necə dəstəmaz almağının barəsində də ayə varımızdır. Maidə surəsinin 6-cı ayəsi buyurur: "İzə qumtum iləs-səlat, fəğsilu vücuhəkum və əydiyəkum iləl-mərafiq, vəmsəhu bir-uusikum və ərculəkum iləl-kəbəyn." Buyurur ki, elə ki, istəsiz namaz qılasız, dəstəmaz üçün əvvəl üzünüzü yuyun, sonradan qollarınızı yuyun, qollarınızı da dirsəyə qədər yuyun, yəni yumağınız dirsəkdən ta barmağın ucuna kimin olsun, kamil yuyulsun. Ondan sonra istədiyiniz məhz çəkəsiz, əvvəl başınıza məhz çəkin və sonradan da ayağınızın üzərinə məhz edin. Hətta Quranda bir eləl-kəbəyin, o ayağın
o ucalan yerinə bir azca sümük bəli, dirç haləti vardı, o yerə kimin məhs edin. Yəni, mütləq tozu. Amma hacı ağa, bəzi hökmlər var ki, Quranda yoxdur onun təfsilatı da. O cümlədən nahar namazı misal üçün dötrükə. Bəli, əslən bir hədis, bir müfəssəl hədis var İmam-ı Sadıq əleyhissəlamdan ki, hansı əhkəm yoxdur əslən Quranda. Buyurur ki, Allah həccı vacib elədi, amma həccidə olan bəzi ibadətlərinin heç birini Quranda deməyib Peyğəmbərdən biz öyrənmişik. Nə cür namazı qılın, nə cür neçəli çət olsun, məsələn namazınız, təvafiyiz nə cür olsun, hardan başlansın təvaf. Yəni o əhkamı, o vaciblərin barəsində deməyib. Namazın vaciblərini buyurub, amma neçə dənə namaz qılacaq, nə cür qılacaq, bir vaxtların deyib fəqət, deyib sübh qılın, naharda qılın, axşam qılın. Amma da nə cür qılaq, təhər qılaq, bunların heç birinin izah etməyibdir. Hacı, icazə versə bir sual da ekranda göstərsinlər, bəlkə vaxtımız olar, onun cavabını siz buyurarsınız. Xaş edirəm, buyurun. Biz gənc qızlarıq və ailə qurmağa hazırlaşırıq. Amma yaşadığımız zonada nikah bağlamaq istədiyimiz oğlanla mehriyə barədə danışanda yanlış anlaşılır və mehriyəyə görə ailə qurmaq şübhəsi ilə bizə yanaşırlar. Biz bu şübhədən qurtarmaq üçün mehriyəni bağışlayırıq. Deyərik isə, bunun hökmü nədir? Əlbəttə, bu bizim daxili istəyimiz deyil. Acaba sual aydındır. Bəli. Buyurun. Bəzi ölkələrdə, İslami ölkələrdə təəssüflə o dinin əhkamı kamil yerinə düşməyib, izah verilməyib, möminlərin elmləri yoxdur. Necə ki, məsələn, xristiyanlar ancaq fəqət əqdi oxurlar, o nikah əqdi oxunur kilisədə və onunla qutulur. Da ayrı bir şərti, ayrı bir əhkamı ailənin himayəsində yoxdur. Bəli. Amma dini İslam üçün axırın dindir, sonuncu dindir və ailənin himayəsi biləsində çox mühimmidir. Bəzi şərtlər qoyubdur, bəzi hükmlər qoyubdur ki, onu təəssüflər olsun ki, müsəlmanlar diqqətlə rəayət etmirlər. Amma eləyə bilər, bəli, bir yerdə ki, bunlar bilmirlər, əvvəla hətmən əqd oxunsun, əqdin oxunmağında şək yoxdur. Hər əqdin də məhriyəsi var, imkan yoxdur nikah oxuna, məhriyə müəyyənləşməyə. Amma məhriyəni eləyə bilər, xanım bağışlasın ərinə, onu da alab elə rizayəti ilə bağışlasın, desin ki, mən bunu sənə bəxş edirəm, amma Allahın vacib olan hökmüdür. Nikah da düzdür onda, heç ev yoxdur gəl, bağışlansın. Amma haca, eləyə bilərlər bəzən də bu cür şübhələr yarananda bir dini alimə müraciət edərlər, ondan kömək istəyərlər, o izah edə məsələni. Yavaş-yavaş yerinə düşər. Nikah nəmə nədir, mehriyə nəmə nədir, bəli. İnşallah haca, necə ki, verilişin əvvəlində ticarət barəsində bəzi əhkamı deyirsiniz, inşallah bir fürsət olar nikah barəsində və ailə qurmaq barəsində. İnşallah sizin bəzi söhbətlərinizi eşidərik. Bugünkü verilişimizdə də əziz tamaşaçılar, bəzi suallarınız oxundu və inşallah ümid edirəm ki, onlardan istifadə edibsiniz. Bizim ünvanımıza məktub yazın, yaxud SMS vasitəsilə və yaxud e-mail vasitəsilə suallarınızı bizə göndərin. Gələn verilişə də şamınızı mehriban və mütəalə Allah'a tapşırıram. Sağ olun.